Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Aziz Müslüman kardeşlerim, son baş vermiş, Sabirabad'da baş vermiş hadisə ilə əlaqəli bir neçə kəlmə nəsihət etmək istəyirəm. Və xüsusən də bu nəsihətim o hadisədən sonra baş vermiş bəzi hadisələr ətrafında olacaq və xüsusən də Useyd qardaş barəsində yayılmış son fitnə barəsində bir neçə kəlmə nəsihət etmək istəyərdim. Ümumiyyətlə, bu hadisə, yəni Sabirabadda baş vermiş bu hadisə, təbii ki, hər bir müsəlmanın və hər bir insanın, yəni insanı hisslərinə toxunan bir hadisədir. Və ilk növbədə o qardaşımıza Allahdan səbir və əcr diləyirəm. Şübhəsiz ki, Allah Subhanahu ve Taala'nın qullarını bu cür sıxıntılar və bəlalar ilə imtihan etməsi Allah Subhanahu ve Taala'nın qulları üzərində olan bir sünnətidir, dəyişməz adətidir. Və uca Allah bununla neçə-neçə insanların dərəcələrini ucaldır və bu cür imtihanlarla da neçə-neçə insanları rəzil və zəlil edir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allahın qulları içərisində ən çox əziyyətə, müsibətə məruz qalanlar Allahın rəsullarıdır, nəbiləri, yəni Allahın peyğəmbərləri. Və sonra onlara oxşayanlar və sonra onlara oxşayanlara oxşamağa çalışanlar. Bu qisim insanlar, fikir versəz, Allah Subhanahu ve Taala'nın ən çox sevdiyi və rəhmətinə, sevgisinə məzhər etdiyi qullarıdır. Ancaq qulları içərisində də ən çox müsibətlər ilə, sıxıntılar ilə imtihan etdiyi qullardır. Və bu Allahın sünnətidir, dəyişməz adətidir. Və şübhəsiz ki, bizdən öncəkilər və bizdən xeyirli olanlar bizim başımıza gələn müsibətlərdən daha betərləri ilə imtihana çəkildilər və onlar heç vaxt səbir libasını öz əyinlərindən çıxartmadılar və hər bir sıxıntıda və hər bir müsibətdə səbir ilə yoldaş oldular və onların səbir ilə olan bu yoldaşlıqları onları xəyallarına gətirə bilməyəcəkləri böyük xeyirlərə aparıb çıxartdı. Və bu Allahın vədidir və Allah vədindən dönməz. Necə ki, uca Allah vəd edərək buyurur ki, öz kərim kitabında bir neçə yerdə İnna Allaha ma'as sabirin. Həqiqətən Allah səbr edənlərlədir. Kəlmə olaraq kiçik bir cümlə olsa da, məna, əcir və mükafat yönündən çox böyük bir mükafatdır. Allahın qulu ilə bərabərliyi. İnna Allaha ma'as sabirin. Həqiqətən Allah səbr edənlərlədir. Və yenə də o qardaşımıza Allahdan səbir və əcir diləyirəm. Amma qaldı ki, o hadisəyə, yəni Sabirabadda baş vermiş bu hadisə. Təbii ki, bu hadisə barəsində çox danışmaq istəmirəm. Onsuz da bu hadisəni bilən bilir, baxan baxıb və o bəzi şərəfsiz insanların o şərəfsiz, o alçaqcasına etdikləri hərəkəti
Yəni hər kəs müşahidə edib. Yəni bu barədə danışmaq və sözü bu yöndə uzatmağa heç də lüzum görmürəm. Ehtiyac yoxdur. Fəqət qısa olaraq istərdim bu hadisənin pərdə arxasından danışım. Çünki hər bir hadisə, hər hansı bir fitnə, bir olay baş verəndə hər bir fitnənin, hər bir hadisənin iki yönü var, iki tərəf var. Görünən və görünməyən tərəfləri. Və görünən tərəfi budur. Hansı ki, gördük, hamımız şahidi olduq. Son dərəcə şərəfsizlik və son dərəcə, yəni, heç bir insanlığa yaraşmayan alçaqlıq. Bu hadisənin görünən tərəfidir. Və bundan danışmağa ehtiyac yoxdur. Və bir də var bu hadisənin görünməyən tərəfləri. Bu hadisənin pərdə arxası. Bu da nədir? Ümumiyyətlə, gərək bütün fikirlər bu hadisənin görünməyən tərəflərinə yönəldilər. Bu da nədir? Ortaya sual qoyulmalıdır. Bu hadisə nə üçün oldu? Və ya bu hadisəyə gətirib çıxaran səbəblər və amillər nələrdir? Nə üçün Azərbaycanda bir Azərbaycan vətəndaşı, indi kimdir, kim deyil, bu ölkənin vətəndaşıdır. Başqa bir vətəndaşa qarşı bu cür hərəkət edir. Elə bil ki, qabağındakı onun nəslinin, əhlinin, nəfsinin qəti düşmənidir. Yəni, düşməncəsinə, alçaqcasına bu cür hərəkət edir. Yəni, buna gətirib çıxaran səbəb nədir? Vallahi, bunun tək bir cavabı var. O da Azərbaycan daxilində əhl-i sünnətə qarşı yürüdülən xəbis rafizi dəvətidir. Çünki onlar, bu miskin insanlar öz ağalarından, öz böyüklərindən bu tərbiyəni görüblər. Sünnülərə qarşı. Çünki burada danılmaz bir faktdır ki, məzhəb amili var. Çünki bu hadisədən sonra bir neçə nəfər çıxdı və onlardan da biri Mir Cəfər və ağzına gələn danışdı. Və hətta söhbətində deyir ki, o çox güman ki, o ümumiyyətlə heç dindar deyil, dindən xəbəri yoxdur, onun şiə məzhəbi ilə əlaqəsi yoxdur, hətta bu sözləri deyənlər çıxdı. Və təbii ki, bu yalandır, həm də ağ yalandır. Təkcə bu kifayətdir ki, həmin adamın Facebook səhifəsinə girib yerləşdirdiyi şəkillərinə baxasız. Təkcə bu kifayətdir. Yəni, o adam Sabirabadda yaşayan qatı, dindar şiədir. Və öz mollalarından, öz axundlarından, öz əmmaməli şeyxlərindən aldığı tərbiyədir. Azərbaycan daxilində əhl-i sünnətə qarşı, sünni cəmaatına qarşı yürüldürən xəbis rafizi dəvəti. Və bu dəvətin nəticəsidir. Çünki bunlar toyda da, yasta da işləri gücləri nədir? Vahabi adı altında, Vahabi iftirası adı altında sünni cəmaatına qarşı savaş. Sünni cəmaatına qarşı savaş elan etmək, Vahabi iftirası adı altında. Çünki onlar bu adıyla əslində sələflərlə yox, ümumən sünni cəmaatı ilə savaşırlar. Onların toyda da işləri budur, yasta da. Məgər Azərbaycanda, nəinki Azərbaycanda, hətta ölkə xaricində, bir nəfər insan
göstərə bilərsinizmi ki, desin ki, mən vahabiyəm? Belə bir insan tapıb gətirsəz, biz sizə təşəkkür edərik. Və artıq Azərbaycanda 90-cı ildən bu yana 20 ilə yaxındır dəvət gedir, sələfi dəvət. Və bu dəvət boyunca heç kəs deməyib ki, mən vahabiyəm. Və bu adla heç kəs dəvət etməyib. Bu adla heç kəs dəvət etməyib. Və maraqlıdır, nə üçün bu dəstə bu adın qorunub saxlanılmasında maraqlıdır? Madəm ki, biz özümüzə bu adı yaraşdırmırıq. O mənada ki, özümüzü bu adla adlandırmırıq. Biz sünnüyük. Əhl-i sünnə, sələfi. Necə istəyirsən adlandır. Amma bizdən heç kəs çıxıb deməyib ki, mən vahabiyəm. Və bizdən heç kəs çıxıb bu ad ilə dəvət aparmayıb. Nəinki bizdə? Ümumiyyətlə, dünyanın şərqindən qərbinəcən kəs bu ad ilə adlanan və bu adla dəvət aparan bir nəfər tapa bilməzsən. Amma fikir verin, bu insanlar bu adı qorumaqda, yəni bu adla bizi adlandırmaqda maraqlıdırlar. İstəmirlər bu ad itsin və aradan geçsin. İstəyirlər ki, daima bu ad Azərbaycanda gündəmdə qalsın. Səbəb? Səbəb çünki bu ad altında dünyada bir xof yaranıb. Müsəlmanlara qarşı, sünni, əhl-i sünnət cəmaatına qarşı bir xof yaranıb. Bu xofu qoruyub saxlamaq üçün. Bu da bir siyasətdir. Sünni cəmaatına qarşı işlədilən xəbis, rafisi siyasəti. Yəni, bu məsələdə oyaq olmaq lazımdır. Bu məsələdə diqqətli olmaq lazımdır. Və həmçinin Sabirabadda baş verən bu hadisədən sonra bir neçə nəfər çıxdı radioda, televizorda, mətbuatda, orada, burada danışdı ki, yəni bu hər hansı sadə bir Azərbaycan vətəndaşının hissləri idi ki, o hissləri üzə çıxartdı. Yəni, sələflərə qarşı olan nifrəti idi ki, o nifrəti üzə çıxartdı və bu nifrət də Suriyada və İraqda və başqa ölkələrdə baş vermiş hadisələrin nəticəsində əmələ gəlmiş bir nifrət hissidir. Yəni, belə. Birincisi, hələm Azərbaycan daxilində Allaha həmd olsun ki, hər hansı bir sələfi kiminsə başını kəsməyib və ya kiminsə dilini kəsməyib, kiminsə əlini ayağını kəsməyib. Sən deyəsən ki, filan kəs baş kəsəndir. Bu məsələnin birinci tərəfi. Yəni, hər qoyun öz ayağından asılır və hər kəs özünə cavab deyirdi. Bu məsələnin birinci tərəfi. Və məsələnin ikinci tərəfi, ölkə xaricində hardasa kimsə nə edirsə və ya hansısa bir terrorist gedib haranı partladırsa, sən bunu mənim ayağıma niyə yazırsan? Yəni, onlar bunu etməkdə maraqlıdırlar. Səni məni gözdən salmaqdan ötürü. Amma qaldı ki, Suriyada, İraqda baş verən o hadisələr, əgər danışırıqsa, gəl elə əvvəlindən danışaq, İraqda, Suriyada və başqa ölkələrdə, elə İranın özündə, rafizilər tərəfindən sünni cəmaatının başına gətirilən oyunlardan və terrorlardan. Bugün İran dövləti dövlət olaraq Azərbaycan millətinin düşmənidir və erməninə qardaşdır. Gəl danışaq bundan, gəl danışaq rafizlərin qara tarixindən, gəl danışaq bundan. İndiyənəcən tarix boyunca bir dənə mənə misal gətirib göstərsinlər ki, rafizlər
indiyənəcən tarix boyunca hər hansı bir kafir diyarını fəth ediblər və bununla müsəlmanlara və İslam'a zəfər gətiriblər. Gətirib mənə göstərsinlər görüm tarix boyunca rafizilər müsəlmanların üzərinə hücum çəkmiş hər hansı bir kafir ordusunu geri otuzdurublar. Bunun əksi tarixdə olduqca çoxdur. Tarix boyunca bunların quruda da, suda da dırnaq arası cihadları daima müsəlmanlara qarşı olub. Nə tez yaddan çıxdı Misirdə qurduğunuz Fatimi dövləti? Sünni müsəlmanların qanı bahasına qurduğunuz Fatimi dövləti? Və nəticədə Salahəddin Əyyubi gəlib, müsəlmanların qanı bahasına qurduğunuz bu dövləti darmadağın etdi. Gəlin danışaq, Səfəvilərdən Osmanlılar bir sünni müsəlman xilafəti olaraq kafir diyarlarını Avropanı fəth edəndə Səfəvilər gəlib arxadan müsəlmanları vurur. Çaldıran müharibəsi. Nə tez yaddan çıxdı? Gedin oxuyun Əzizə Cəfərzadənin Bakı 1501 adlı kitabını Şah İsmail Xatayi Səfəvi dövləti. Azərbaycan sünni müsəlmanlarının başına gətirdikləri oyunlar müsəlmanları qılıncdan keçirdilər. Çünki məlumdur ki Şah İsmail Xatayiyəcən Səfəvi dövlətinəcən Azərbaycan sünni kimliyinə sahib olub. Azərbaycan sünni kimliyə sahib olan dövlət olub. Ta ki Şah İsmail Xatayi gəlib burada qılınc gücünə öz xəbis əqidəsini yayanacaq. Gəlin bunlardan danışaq. Gəlin danışaq dünyada adlarını Hizbullah qoyublar və həqiqətdə Hizb-ı Şeytan olan bu tayfanın müsəlmanların başına gətirdikləri terror və oyunlardan. Gəl bunlardan danışaq. Gəl danışaq İrandakı sünni müsəlmanların haqlarının necə tapdalanmasından və hər il, demək olar ki, hər il İranda sünni şeyxlərinə qarşı baş verən terror və qətliyamlardan. Tehranda, Təbrizdə, ümumiyyətlə İranda neçə milyon sünni müsəlman var? Adlarını çəkdiyim şəhərdə bir dənə sünni məscidi yoxdur. Hansı ki, bunun müqabilində tam indi rəqəmi ola bilsin, dəqiq səsləndirə bilmərəm. Azı mən bildiyim 3 dənə, 4 dənə erməni kilisəsi var. Hansı haqdan, hansı hüquqdan, hansı terrordan danışırsan? Gedin Azərbaycanda elmi ilə, biliyi ilə, savadı ilə, dünya görüşü ilə tanınmış, məşhur olan bütün tarixçilərdən soruşun. Gedin Azərbaycanda olan bütün şərqşünaslardan soruşun. Soruşun ki, ümumiyyətlə İslam tarixində terrorçu məzhəb olaraq indiyənəcən hansı məzhəb tanınıb? Gedin bunu onlardan soruşun. Görün sizə nə cavab verəcəklər. Yəni siz öz adınızı kimə qoyursunuz? İranın prezidenti Əhməd Nəcad çıxış edir, Amerika barəsində danışır, yəni bir növ şikayət edir. Yəni deyir ki, ey Amerika, biz sizə İraqda, Əfqanistanda, orada burada nə qədər kömək elədik? Yəni, sən Amerika İraqı ala bilməyin üçün, Əfqanistana girə bilməyin üçün biz sizə nə qədər kömək elədik? Bunun müqabilində siz bizə nə etdiniz? Amerika ordusu İraqa girib, İraq dövlətini
Səddam Hüseynin qurduğu dövləti dağıldanda, İraqı işğal edəndə, Rafizlər İraqda bayram edirdilər. Bayram. Ki kafir ordusu gəlib İraqı işğal elədi. Bayram edirdilər. Amerika ordusunun əskərlərinin əllərindən başda ayaqlarından öpürdülər. Və pul müqabilində sünni döyüşçüləri satırdılar. Onların yerlərini, onların planlarını. Bunlar hamısı sənəd şəklindədir. Bunlar hamısı faktlardır. Kimsə istəyirsə gəlin bunlardan danışaq. Hamısını açaq, ortaya qoyaq. Amma təbii ki, bizim əslən belə şeylərlə marağımız yoxdur. Ən azından ona görə ki, bizim kiminsə və ya kimlərinsə şəxsiyyətləri ilə işimiz yoxdur. Hər kəs qiyamət günü öz əməlinə görə Allah qarşısında cavab verəcək. Biz şəxslər barəsində danışmırıq. Biz danışırıq əqidədən. İnsanın sahib olduğu xəbis əqidədən. Biz bundan danışırıq. Və bu misalları çəkməkdə mən məcburam. Ona görə məcburam ki, sən öz adını, terrorçu adını mənə qoymuşsan. Hansı ki, bu ad sənə yaraşır. Və bu sənin adındır. Və onlar fikir verin, Azərbaycanda sünni cəmaatına qarşı bu cür təbliğat aparır. Bu cür təbliğat aparırlar. Hətta bu yaxınlarda bir internet saytına girmişdim və həmin saytın adı, səhv etmirəmsə, Tez Xəbər adında bir saytdır. Bu, Sabirabadda baş vermiş hadisə barəsində yazıb. Yazıb ki, Sabirabadda Vahabinin saqqalını kəsdilər. Yəni, adi bir hadisə. Yəni, xalq yığışdı, maşallah, bir Vahabinin adını da belə qoyub. Vahabinin saqqalını kəsdi. Adi bir hadisə. Və o hadisədən sonra, bir neçə gün sonra yeni bir hadisə barəsində məlumat yazıb. Yazıb ki, Müşfiq qəsəbəsində, Müşfiq məscidində Vahabilər Şiyə dindarları döydülər, söydülər. Və başlanğıcı da qoyub şok xəbər. Yəni, başa düşmürəm. Şiyə dindar olur, sələfi yox. Yəni, bu şok xəbər olur, o birisi yox. Yəni, fikir verin. Yəni, bu cür ayrı seçkilik var. Bu cür xəbis təbliğat var. Və buna qarşı oyaq olmaq lazımdır. Həmçinin ölkə daxilində bunların siyasətləri nədir? Göz sələfləri dövlət əleyhinə bir təşkilat kimi qələmə vermək istəyirlər. Ki, bunlar dövlət çevirişi etmək istəyən bir təşkilatdır, bir qurumdur, bir təriqətdir. Yəni, bu cür qələmə vermək istəyirlər. Və öz məzhəblərini bizə atdıqları iftiralar üzərində qoruyub saxlamaq istəyirlər. Bu məsələdə də baxsaq, diqqət yetirsək, bunun tam əksini görəcək. Və bunu onların özləri də çox gözəl bilir ki, Əhl-i Sünnətin əqidəsində, Əhl-i Sünnətin mənhəcində bu yoxdur. Bizim dövlətlə və ya dövlət qurumları ilə heç bir işimiz yoxdur. Bizim işimiz öz nəfsimizlədir. Öz nəfsimizlə. İbn-i Qeyyim Rahiməhullah deyir ki, kim zalim rəhbərin zülmündən öz nəfsini qurtarmaq istəyirsə, ilk növbədə özü öz nəfsinə zülm etməyi tərk eləsin. Bizim işimiz öz nəfsimizlədir. Öz nəfsimizi islah etmək. Bunu bacarsaq, xoşbəxtik. Bizim işimiz millət nədir? Milləti tərbiyələndirmək, saflaşdırmaq, düzgün İslam ruhunda və gözəl əxlaq ilə. Öz qohumlarımızı, qonşularımızı, öz əhlimizi və öz nəfsimizi islah etmək.
düzgün şəkildə İslami ruhda və İslami əxlaq ilə tərbiyələndirmək və əxlaqlandırmaq və insanları Allahın birliyinə, tohidə və Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətinə, La ilahe illallah, Muhammedur Resulullah şəhadətinə çağırmaq və bu iki kəlməyə dəvət etmək. Bizim işimiz, gücümüz, bütün fikrimiz və zikrimiz budur. Və məlumdur, Azərbaycanda son illərdə bir çox hadisələr oldu dini zəmində. Və bu hadisələrdən sünni cəmaat da öz nəsibini aldı. Belə ki, Abbakr məscidi bağlandı, Şəhidlər məscidi bağlandı və həmçinin məktəblərdə hicaba qadağa qoyuldu və s. və ilaxır. Bütün bunların müqabilində indiyənəcən miting edən, meydanlara çıxan və dövlət əleyhinə qarşı şuarlar səsləndirən, buna qarşı təbliğat aparan bir sələfi gördünüz, bir sələfi elm tələbəsi gördünüz, xeyr. Gəlin, baxaq bunun əksinə, meydanlara çıxan kim oldu? Dövlət əleyhinə şuarlar səsləndirən, mitinglər edən kim oldu? Çox uzağa getmirəm, hicab mitingləri. Siz, rafizilər, yəni öz adınızı bizə niyə qoymuşsunuz? Yəni belə bir hadisəni hər hansı bir sələfi etsəydi, çoxdan Azərbaycanı qaldırmışdınız ayağa. Və ya Sabirabadda baş vermiş bu hadisə, hər hansı bir sələfi tərəfindən edilsəydi, çoxdan milləti qaldırmışdınız ayağa. Nə oldu? Qaldırın da milləti. Sərf etmədi? Bəli, sərf etmədi. Niyə? Çünki Allah subhanahu wa ta'ala içinizdə olan kini və nifrəti çıxartdı və millətə göstərdi ki, siz busuz. Və salam. Hətta yadımdadır, indiyənəcən, o hicab mitingləri olan Ərəfədə, mən yaşadığım məntəqədə bir qardaşı, axsaqqal qardaşı polis bölməsindən bir axsaqqaldır deyənə çağırıblar və rəis soruşdu ki, yəni siz o mitinglərə çıxmırsınız ki, sizin o mitinglərdə işiniz yoxdur ki. Qardaş da çox gözəl bir şəkildə hikmətlə cavab verdi və dedi ki, rəis, indiyənəcən Azərbaycanda keçirilən hər hansı yürüyüş, piket, mitingdə saqqallıya rast gəlmişsiniz? Rəis qayıdıb dedi ki, xeyr, rast gəlməmişəm. Və qardaş cavabında dedi ki, bundan da sonra rast gəlməyəcəksən. Çünki bu bizim əqidəmiz deyil. Bizim əqidəmizdə, bizim mənhəcimizdə belə bir şey yoxdur, bizim dinimizdə bu yoxdur. Yoxdur İslamda belə bir şey. Bu səndə var. Bu səndə var. Bu sifətinlə sən xavaricsən. Mən yox. Həmçinin toyda da, yasta da, sələfi cəmaatına qarşı cürbəcür iftiralar atmaqla öz xəbis əqidələrini qoruyub saxlamağa çalışırlar. O iftiralardan bir də nədir? Məlumdur. Xüsusən bu 90-cı illərdə, bu 2000-ci ilin əvvəllərində bu söhbət çox məşhur idi. Güya sələflər, təbii ki, onlar bunu Vahabi adı ilə deyirdilər, öz ana bacıları ilə yaxınlıq edirlər. Subhanallah. Aqil insan bunu dilinə gətirər, görün qəliblərində olan müsəlmanlara qarşı nifrət nə səviyyədədir ki? Və bunu da məlumdur, Azərbaycanda ilk dəfə bu iftiranı, bu şayəni ortaya atan, hətta yazıb kitab kimi, paliyən kimi idi Hacı Əbdül və Heydər Əliyev də öz sağlığında onu yaxşı vəsf eləmişdi. Demişdi ki, heç bilinmir səsi ardan çıxır. Yəni, bu cür insanlar, təbii ki, belə birisi sələfi barəsində bunu deyəcək, çünki bəlkə də nəslini araşdırsan, özü siğədən doğulub. Sən hansı qeyrətdən danışırsan? Siğə məndə yox deyə, siğə səndə var. Sən hansı qeyrətdən danışırsan?
Südəmər qız uşağıyla, bələydə olan iki aylıq Südəmər qız uşağıyla mazaqlaşmaq mənim məzhəbimdə yox deyə səndə var. Bütün qum tələbələrinə zəng olundu. Bu məsələ soruşuldu və hamısının da səsi zaps edildi və YouTube'a qoyuldu. Hamısı etiraf elədi ki, bəli, bizim məzhəbdə bu var. İki aylıq, bir həftəlik qız uşağı ilə mazaqlaşmaq, Südəmər qız uşağı ilə. Görün, kiminsə tükü tərpəndi. Sən hansı qeyrətdən danışırsan? Cinsi dəyişmək, kişinin qadına, qadının kişiyə çevrilməsi bizdə yoxdur, sizdə var. Bütün bunları sizin alimlər deyib. Və özviz dillərvizlə etiraf etmişsiniz. Və hamısı zaps olunub. Və hamısı internet saytlarına qoyulub. Və Allah subhanahu wa ta'ala əqidəvizi və əxlaqıvızı açıb bu millətə göstərib. Və bu demək istədiyim, yəni bu hadisənin bir növ görünməyən tərəfləridir. O mənada ki, yəni bütün bu şeylər Azərbaycanda sünni cəmaatına qarşı gedən bu xəbis təbliğat və bu təbliğatın nəticəsidir ki, belə bir hadisə baş verdi. Və ola bilsin gələcəkdə də baş verəcək. Allah subhanahu wa ta'ala bizi fitnədən və fitnə əhlindən qorusun və bizi haqda əmin amanlıq üzərində sabit etsin. Bu məsələnin bir tərəfi.